Quba rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində rayon ərazisində dövriyyəsi qanunla qadağan edilmiş güclü təsir edici maddə olan tramadol əblərinin qanunsuz olaraq satışında şübhəli bilinən şəxslər saxlanılıb. Bunlar rayonun Qırmızı qəsəbə sakini Arsen Abramov və Quba şəhər sakini Şikar Məmmədovdu. Əməliyyat nəticəsində həmin şəxslərdən tramadol həbləri aşkar edilib. Dindirilmə zamanı Arsen Abramov güclü təsir edici maddələri Şikar Məmmədovdan əldə etdiyini bildirib. Öz növbəsində Şikar Məmmədov izahatında Arsen Abramovla tanışlığı olduğunu və həbləri ona satdığını etiraf edib. Quba rayon ərazisində tramadol tabletkası satmaq istəyərkən məni polislər yaxalayıb. Həmin tabletkanı Qubada Şikar adlı şəxsin aptekindən alıb üstünə pul qoyub satmaq istəyirdim. İlədiyim işə görə peşmanım. Quba şəhərində yaşayıram, aptek işlədirəm. Arsen adlı şəxs əvvəldən tanıdığım üçün gəldi. Mən tramadolda dərman istədim, ondan da satdım. Mən əlindən peşmanım. Hazırda hər iki şəxs barəsində Quba rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.